Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü dərsimiz ekonometrikadan keçən dəfəki dərsimizin davamıdır. Biz keçən dəfə kovariasiya haqqında keçmişdik. Kovariasiya ümumiyyətlə nə deməkdir və o dəyişənlər arasında hansı bir əlaqəyə səbəb olur və bu əlaqədən biz hansı nəticəyə gələ bilirik. Bugün isə keçəcəyik kovariasiya və varians, yəni daha doğrusu dispersiya qaydaları haqqında keçəcəyik. Onların hansı qaydaları var? Dərsimizi keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və zınqırıq düyməyə basmaqla yeni gələn videolara abunə olmağa, onlardan xəbərdar olmağa dəvət edirəm. Dərsimizi hər zamanki olduğu kimi Econometrics kitabı, yəni Introduction to Economics kitabı Christopher Dougherty-nin kitabından keçəcəyik. Keçən dəfə mən sizə izah etdim ki, yəni kovariasiya nədir və kovariasiya necə hesablanır, kovariasiya necə hesablanır. Gəlin bir qısa olaraq bir dəfə də onu mən burada sizə göstərəm. Kovariasiyanı hesablamaq üçün nə etmək lazımdır? Deməli, kovariasiya, yəni x və y arasında fərq yoxdur. X, y olsun, a, b olsun, fərq dəyişənin adıdır bu, yəni sadəcə. Nə edirik? Hər x-in və y-in, x və y, yəni təsadüfi dəyişənin hər bir göstəricisini, məsələn, x-in göstəricisini, düzdürmü? x1. Çıxırıq nədə? X-in nəyindən? Onun riyazi gözləməsindən, düzdürmü? Riyazi gözləməsindən çıxırıq. Sonra nə edirik? Bunu vururuq nəyə? x1-in, y1-in çıxırıq, y1-in riyazi gözləməsindən, y-in riyazi gözləməsindən, daha doğrusu y-in riyazi gözləməsindən bu formada üst-üstə gəlirik. Yəni bunu hara qədər davam edirik? Bunu davam edirik xn-ə qədər. Yəni xn-ci x nədirsə onu yenə də çıxırıq. Yəni ən sonuncu x-dən söhbə edir. Çıxırıq onun riyazi gözləməsindən və vururuq nəyə? Vururuq nəyə? yn, yəni sonuncu y-dən çıxırıq y-in riyazi gözləməsini. Düzdürmü? Və onları hamısını toplayırıq. Burada şərt nədir? Matrislərdən belə deyək, yəni iki matris əgər biz, yəni iki belə deyək də bizim vektorumuz varsa, x vektorumuz və y vektorumuz varsa, onları yəni sayıcə, yəni onların içindəki deməli aldığı qiymətlər yoxdur, hər bir qiymətdə bu x vektorun və y vektorun aldığı qiymətlər, yəni eyni sayda olmalıdır. N sayda olmalıdır hər birinin. Məsələn, x-ə 10 gözləm varsa, 10 deməli müşahidə varsa, y-də də eyni ilə 10 müşahidə və 10 gözləm olmalıdır. Deməli belə. Bunu bilirik və bununla bağlı misal da vermişdim sizə keçən dərsdə. Deməli, kovariasiyanın qaydaları nədir? Qaydaları nədir? Qaydalarından biri budur. Yəni əgər, yəni y bərabərdir w üstə gəlsin, v üstə gəlsin w, belə bir bizim funksiyamız varsa və bu funksiyanın kovariasiyasını bizdən istəyirsə, biz bunu necə hesablayacağıq? Deməli, x, y-in kovariasiyasını hesablayırıqsa, yəni nə, və x, y-in kovariasiyası, yəni x tərəfi budursa, bu tərəfdir, y tərəfi bu tərəfdirsə, nə olur? Kovariasiya x v üçün bir kovariasiya hesablayır. Pis üstündə kovariasiya x ilə w üçün bir kovariasiya hesablayırıq. Növbəti hansı qaydamız var bizim? İndi bunları ətraflı olaraq mən izah edəcəm. Növbəti hansı qaydamız var? Əgər y bərabərdir b, bir sərbəst bir ədəd, yəni belə deyək də hər hansı bir sabit bir kəmiyyətin z təsadüfi dəyişəninə hasilindən belə bir funksiya varsa, nə edirik orada? Bunun kovariasiyasını tapırıq. Deməli b şey olduğu üçün, deməli sabit ədəd olduğu üçün bu çıxır kovariasiya kəmiyyətinin əvvəlinə və x ilə z-in kovariasiyasını tapırıq. Sonra əgər biz y bərabər hər hansı bir sərbəst bir, yəni belə deyək, sabit bir kəmiyyətə bərabərdirsə, onda x y-in kovariasiyası nəyə bərabərdir? Sıfıra bərabərdir. Gəlin bunları indi bir-bir yoxlayaq və bir-bir bunların izahatını verim. X və y-in kovariasiyası y bərabərdir v üstə gəl w bir funksiyasının kovariasiyası nəyə bərabərdir? X v-nin kovariasiyası üstə gəlsin x w-nin kovariasiyası. Deməli x bərabərdir v üstə gəlsin w, bu özü də nəyə bərabərdir? Biz nəyini tapırdıq bunun? Mu, yəni y-in riyazi gözləməsi bərabərdir v-nin riyazi gözləməsi üstə gəlsin w-nin riyazi gözləməsi. Yəni x vektoru bərabərdir v vektoru üstə gəlsin w vektoru nəyə bərabər olur?
X'in, deməli Y'in riyazi gözləməsi bərabərdir W'nun riyazi, V'nin riyazi gözləməsi, üstə gəlsin W'nun riyazi gözləməsi. Yəni bu vektorun riyazi gözləməsi, üstə gəlsin o biri vektorun riyazi gözləməsi bərabərdir yəni V vektorun riyazi gözləməsi və W vektorun riyazi gözləməsinin cəmi bizə nə verəcək? Y, yəni Y'in riyazi gözləməsi. Demək, biz bunu gəlin sübut edək burada. Kavariyasiyasını sübut edək. Deməli, kavariyasiyanı hesablamaq üçün, yəni nəyin yerdir burada? X-in və Y-in, görürsünüz burada, X-in və Y-in kavariyasiyasını tapırıq. Deməli, X çıxılsın, X-in deməli, riyazi gözləməsi, vurulsun, Y çıxılsın, Y-in riyazi gözləməsi və onların deməli, ümumi riyazi gözləməsinə bərabər. Sonra, onları ayırırıq, çünki hasilin riyazi gözləməsi necə verir? Baxın, burada. X çıxılsın mu x vurulsun. Bu y çıxılsın mu y nədir? Yəni özünü özündən çıxır da. Bu da nəyə bərabərdir? V üstə gəlsin w. V üstə gəlsin w çıxılsın v-nin riyazi gözləməsi üstə gəlsin w-nun riyazi gözləməsi. Yəni bunu elə bilir ki bu ikinci deməli mötərizədəki bu gözləmi ayırıb. Çünki mu deməli y nədir? Mu y özü nəyə bərabərdir? Mu y özü v üstə gəlsin w-yə bərabərdir. Buna bərabərdir. Çünki bunu buna bərabərlibsə, deməli bu özü nəyə bərabərdir? V üstə gəlsin w-yə. Bunu yerinə qoyub və çıxıb nəyi? Mu y üstə gəlsin mu w. Yəni V-nin riyazi gözləməsi üstə gəlsin W-nun riyazi gözləməsi. Yəni bunu bundan çıxıb. Çünki burada görürsüz Y bərabərdir buna. Bu nəyə bərabərdir? Buna. Yerinə qoyub sadəcə əvəzləmə usulu ilə. Sonra nə alınır burada? Deməli V çıxılsın. Yəni yenə də bunu açıqlamasın və V çıxılsın riyazi gözləməsi, yəni onun öz riyazi gözləməsi üstə gəlsin, x vurulsun bir daha. Görürsünüz, bunu buna vurub da, çünki bunun açıqlamasını vermişdi. Sonra bir də buna vurub. Sonra nə alınır burada? Bu özü nədir? Kavariyasiyadır, düzdürmü? Yəni x v-nin kavariyasiyasıdır. Bu nədir? X w-nun kavariyasiyasıdır, düzdürmü? Üst-üstə gəldi. Nəticədə deməli bunu yəni sübut etmiş oldu. Yəni göstərir ki, hətta biz bunu götürsək, yəni hər birini riyazi gözləmələrini götürsək, hər birin riyazi gözləmələri bir-birinə bərabər, yəni bərabərliyin sağ tərəfindəki riyazi gözləmələrin cəmi bərabərdir sol tərəfdəki kəmiyyətin riyazi gözləməsinə və onun elə bir ki açıqlamasını verir. Növbəti qaydada necədir? Y bərabərdir B vurulsun Z. Yəni B burada bizdə hər hansı bir konstantdır, yəni sərbəst bir daha sabit bir kəmiyyətdir və onu riyazi gözləməsini hesablayıb və onu da sübut edib. Necə sübut edib? Y bərabərdir B vurulsun Z. Bu da nəyə bərabərdir? Mu deməli Y-in riyazi gözləməsi bərabərdir. Bunu deməli B vurulsun mu-nun riyazi gözləməsi. Yazıdadsa belə bir biz dərslərin əvvəlində, əvvəlki dərslərdə belə bir şey vermişdik. Deyir ki, məsələn alfa üstə gəlsin beta vurulsun X. Yəni biz bunu riyazi gözləməsini hesablamaq üçün edirik. Biz indi hal-hazırda mən desəm bunu biraz sizə qaranlıq gələcək, amma econometrika o simple linear regression-a keçəndə siz oradan aydın olacaqsınız. Çünki mən bunu niyə deyirəm? Hər bir kəmiyyətin burada, yəni həm bərabərliyin sağ tərəfindəki Y-in, həm də ki sol tərəfindəki Y-in, həm də ki sağ tərəfindəki kəmiyyətin riyazi gözləməsini hesablayırıq. Nə edirik? Alfa üstə gəlsin beta X. Bu qayda kimi elə bir ki bunu açıb da, elə bir ki bu formada açıb. Dostlar həmişə belə mi olur? Xeyr, belə olmur. Yəni tamamilə alfa olmaya da bilər. Y bərabərdir beta x də ola bilər. Belə bir funksiya da ola bilər. Yəni belə bu formada regressiya tənlikləri olur. Sonra nə olur burada? Y açıqlama vermişdi. Y bərabərdir alfanın riyazi gözləməsi nəyə bərabərdir? Onun özünə bərabərdir. Üstə gəlsin, beta x-in riyazi gözləməsi nə olur? Beta çıxır mötərizə xaricində, çünki beta özü bir kəmiyyətdir. Hər hansı bir kəmiyyətdir. Daha doğrusu, sabitdir. Və o, bu formada belə bir deməli, açıqlama verir. Burada da eyni ilədir. Yəni, mu y bərabərdir b vurulsun z-in nəyi? Riyazi gözləməsi. Bu formada. Tamam, bunu siləyəm buradan. Açıqlamasını verir. Yəni kovariyasiya x y bərabərdir. Riyazi gözləmə x çıxılsın mu, yəni burada
X çıxılsın mu? Yəni burada nə idi? X və Z-in riyazi gözləməsini istəyirdi və Y çıxılsın mu? Y çıxılsın mu? Nəyə vurmuşduq burada? X çıxılsın mu? Bu elə bir ki bir riyazi gözləmə. Sonra nə idi? X çıxılsın mu? Bunu Y-i nə ilə əvəz elədi? Beta Z ilə əvəz elədi. Çıxırıq B çıxılsın mu Z. Bu cür yəni əvəz elədi. Y-i əvəz etdiyimiz üçün. Sonra deməli gəlin biraz belə. Sonra nə alınır? B çıxır mötərizə xaricinə. Yəni adi bir riyazi formatla bunu deməli nə edir? Sübut eləyir. Yəni sübut nə üçün lazımdır? Siz dərinliyini anlayasınız. Biz yenə deyirəm, simple linear regression-ı keçəndə mən onun belə deyə həndəsi formada fəzada siz onu anlayasınız deyən o fəza fiqurunda göstərəcəm ki, yəni bu vektorlar və bir-birinə hasilə onlar arasındakı bucaq niyə alınır və bu həmin hissələr nə üçün orada lazımdır? Bu hissələr, yəni ekonomik gözü belədir. İlk əvvəldə sənə müəyyən bir anlayışlar olur, sən onu başa düşməyə bilərsən, amma getdikcə o iqtisadi məsələlərin içində, həm dərsin içində anlamağa başlayırsan. Və bir növbəti nə idi? X və Y bərabərdir B. Belə bir, əgər bizim funksiyamız varsa, onun deməli kovariyasiyası, X, Y-in kovariyasiyası bizə nə verir? Sıfıra bərabər olur. Demək, bu nə deməkdir? Y bərabərdir B. Y bir beta B əmsalına bərabərdir. Deyək ki, məsələn, Y-in bütün gözləmləri bərabərdir bir nə bilim, bir konstantdır. Yəni hamısı 1-dir, yəni. Onda nə olar? Yəni onların arasındakı kovariyasiya nədir? Sıfıra bərabərdir. Demək, burada da sübut eləyib, Y-i əvəzləyib onun riyazi gözləməsi bərabərdir B-yə. Yenə də hesablayan kimi qiyməti yerinə qoyandan sonra və onun sıfıra çıxıb. Yəni, bunu göstərir ki, yəni, konkret olaraq bu niyə sıfıra gəlir çıxır. Bu onun qaydasıdır, yəni kovariyasiyanın qaydaları var. Həmçinin də, deməli, kovariyasiyanın hesab, deməli, bayaq sizə dediyim kimi Y bərabərdir beta 1 üstəki beta 2 Z. Yəni bu bizim xətti regressiya tənliyində və onun hesablayanda necə alınır və hara gətirib çıxara bilirik biz bunu nəticə olaraq. Kovariyasiya X Y bərabərdir kovariyasiya X beta 1 burusun beta 2 Z. Həmçində bunların bir-bir ayrıca kovariyasiyaları alınır. Çünki cəmin deməli iki kəmiyyətin kovariyasiyası ayrıca burada verilib bizə. Və onun sonradan nə olur? B2 çıxır mötərizə xaricinə kovariyasiya x set. Çünki bu konstantın kovariyasiyası nəyə bərabər? X-in konstantın kovariyasiyası burdan çıxır və geri qalan nə alınır bizə? B2 vurulsun kovariyasiya x set. Yəni x ilə z arasındakı bir əlaqə. Demək, davam edirik. Burdan artıq varians rule variansın, yəni daha doğrusu dispersiyanın qaydaları var burada verilib bizə. Dispersiyanın qaydaları kovariyasiyanın qaydalarından fərqlidir. Əgər biz iki belə bir funksiya, yəni bizim belə regressiya funksiyamız varsa, bu funksiyalar arasında dispersiyanı hesablamağı bizə verirsə, daha doğrusu variansı və dispersiyanı fərq etməz. Biz necə hesablayırıq? Y-in dispersiyası, sonra V-nin dispersiyası, sonra W-nin dispersiyası, sonra onların deməli, kovariyasiyasının iki əmsalı. Elə bil ki, bu nəyə bərabərdir? Yenə deyirəm, orta məktəbdə belə biz bizim belə deyək də belə bir bizim deməli, iki həddin cəminin kvadratı nəyə bərabərdir? Birinci həddin kvadratı üstə gəlsin ikinci həddin kvadratı düzdürmü? Üstə gəlsin birinci həddinə ikinci həddin hasilinin nəyi? 2 misli. Bu formada. Bu da eyni ilədir. 2 ədədin nəyidir? Burada kovariyasiyasıdır bu. Ha, bu necə olur və matris şəkildə necə alınır? Gəlin sizə onu göstərim. Deyək ki, məsələn, siz V və W deməli toplanması ilə bağlı. Demək ki, V var sizdə, V vektoru var və W vektorunuz varsa və burada variansını hesablayırsa nə alınır? Belə bir matris alınır. Varians matrisi alınır. Varians matrisi alınır. Burada nə alınır sizdə? Varians V bu hissədə. Burada nə alınır? Varians W. Bu hissədə nə alınır? Bu hissədə nə alınır? Bu hissədə alınır. Kovariyasiya V, W. Burada da olur kovariyasiya V, W. Biraz belə düzgün alınmadı bu formada. Nə olur burada? Burada iki
kvaresi ve W alınır da. Varyans V üstte gelsin, varyans W üstte gelsin, 2 K V W. Matrisler bölünmesinde geçen de, yani bir başka bizim bölümümüz olacak orada geçen de, ben matrisleri size izah edeceğim. Ve sizin matrisle bağlı malumatları internette araştırıp oradan görebilirsiniz. Bu hesaplama necə alınır? Demek bir başka qayda nədir burada? Y bərabərdir B vurulsun Z. Bunlar hamısı funksiyalardır. Özünüz qarşıda görəcəksiniz. Harda ki B bizdə nədir? Sərbəst, daha doğrusu sabit kəmiyyətdir. Bunun kovariyasiyası, yəni variansı necədir? Variansı, baxın bu yazıdadırsa, biz riyazi gözləmə keçirdiksə, riyazi gözləmə keçirdiksə, B vurulsun X'in riyazi gözləməsini keçirdiksə belə nə olurdu? B çıxırdı mütərcə xaricinə olurdu. Daha doğrusu B riyazi gözləmin qabağına çıxırdı və belə bir şey alınırdı. B vurulsun YX. Daha doğrusu YX deyənə X'in riyazi gözləməsi. Amma burada niyə kvadrat çıxır? Çünki yadınızdadırsa biz variansı necə hesablayırdıq? Varians hər hansı bir kəmiyyətin, məsələn, Y-in variansı necə hesablayırdıq? Bərabərdir. Deməli Y-in kvadratlarının riyazi gözləməsini çıxırdıq nədən? Y-in riyazi gözləməsinin kvadratından çıxırdı. Biz nə alırdı? Dispersiyasını alırdı. Burada kəmiyyət olsa belə bunun içində, məsələn B olsa belə bunun içində, məsələn burada bir B varsa, bu istər-istəməz mötərizə xaricinin nə ilə çıxır? Nə ilə çıxır? Kvadratla çıxır. Baxın, burada kvadratla çıxır. Ona görə burada kvadratla çıxmasının ki, əsas sirri bundadır. İndi qaydada hər halda göstərəcək, yəni mən izah edəcəm orada sizin üçün. Deməli, növbəti nədir? Əgər y bərabərdir hər hansı bir sabit dəyişən, sabit kəmiyyətə bərabərdirsə, sabitə bərabərdirsə, onda onun nədir? Variansı sıfıra bərabərdir. Özü özünün variansı sıfıra bərabərdir. Sonra bir də var belə, y bərabər v üstə gəlsin b. Yəni b əgər burada bizim konstantımızdırsə, yəni bizim sabit kəmiyyətimizdirsə, onda y-in variasiyası elə v-nin variasiyasına bərabər olur. Bunlar deməli olar, onların sübutlarını verib, necə açıqlamasını verib. Yəni yenə də adi, yəni riyazi usulla deməli asan şey eləyib, yəni mötərizəni açıb necə hesablanır. Görürsüz, x çıxırsa μx. Baxın, burada iki dəfə bir-birinə vurub. İkisinə bir-birinə vuranda nə olur? X və x olur. Nəyə bərabərdir? Kovariyansı x-in özü özünə arasındakı kovariyansı onun elə variansıdır. Növbəti də nədir? Görürsüz, belə açıqlama verib y bərabərdir variasiya üstə gəlsin variasiya v üstə gəlsin variasiya w üstə gəlsin 2 kovariyasiya 2 vurulsun kovariyasiya v ilə w arasındakı kovariyasiya. Deməli açıqlamasını verir burada, biz bunu necə hesablayırıq? Y və y kovariyasiyası bərabərdir kovariyasiya v w və w. Yəni deyir ki, bu variasiya buna niyə bərabər olur? Onu sübut edir. Gəl, yerinə qoyur, yəni Y-lə Y-in özü arasındakı olan variasiyaya və buradakı Y-in birini əvəz edir. Nə ilə? V üstə gəlsin W, çünki burada Y bərabərdə V üstə gəlsin W-dür. Sonra hər birinin variasiyasını kovariyasiyasını tapır. Kovariyasiyasını tapandan sonra yenə də orada əvəzləmələr eləyir. Əvəzləmə etdikcə nə yaranır? Yenə də V-nin öz arasındakı kovariyasiya nə olur ki, varians olur. VW kovariyasiya, yenə də WV kovariyasiya, bu iki kovariyasiya vurulsun VW, vurulsun VW-nun kovariyasiyası və üstə gəlsin W-nun kovariyasiyası. W-nun öz arasındakı kovariyasiya ilə onun variansı deməkdir. Və görürsünüz, həmin bu düstura gətirib çıxır. Yəni, biraz proofingdir də, ekonometrikdə biraz proofing lazımdır, yəni biraz ispatlama lazımdır burada. Və B vurulsun Z-in, harada ki, orada B bizdə sabit kəmiyyətdir. Onun deməli variansına, yəni bu düsturun, yəni burada verilən bu funksiyanın riyazi gözləməsinin daha doğrusu variansını tapmağı biz istəyirsə, necə tapırıq onu? Bu formada. Hər birinin görürsüz, B2 çıxdı, B kvadrata çıxdı mötərizə xaricinə, çünki variansda əgər içəridə əmsal varsa, Z-ə vurulmuş bir əmsal varsa, o nəyə çıxır? Mötərizə xaricinə kvadratı ilə çıxır. Onu sübuta yetirir, burada ispatlayır. Yəni, varians Y bərabərdir nəyə? Kovariyansiya Y və Y arasında, öz arasında. Yəni, özü-özü ilə sübut edir. Yenə də bunun əvəzləyir bir-bir. Əvəzləyəndən sonra B çıxır burada, görürsünüz, kvadratı ilə mötərizə xaricinə və Z arasında kvariyansiya özünün variansına bərabərdir.
B-nin arasındaki deməli, varyans yani məlumdur, sıfıra bərabərdir. Özü-öz arasındakı sabitin özü-özü arasındakı varyansı sıfıra bərabərdir. Yani burada görürsünüz növbəti yerdə y bərabər v üstə kəsin konstant. Hər hansı bir konstant var və bizim hər hansı bir dəyişənimiz var. Belə bir yani y bərabərdir. Baxın belə deyək. Y bərabərdir belə deyək də x üstə gəlsin 5-in. Belə bir funksiyadır bizdə. Bu funksiyanın nəyini istəyir bizdən? Variasiyasını istəyir. Necə hesablayırıq bunu? Göstərir. Və onu proofing eləyir. Y özü y özünə bərabər olduğu üçün y-ın özü nəyə bərabərdir? V üstə gəlsin b. Əvəzləmə eləyir. Sonra bir-bir onları tapır. Görürsünüz? Bayaqki qaydamızla. Nə baş verir? Variasiya v olur. Yəni, bu çünki bu v-nin variasiyasıdır artıq. B-nin variasiyası sıfırdır. Bu da bizə nə verəcək? Eyni ilə sıfır verəcək. Geri qalan nədir? Heç nə. Variasiya v. Qurtardım. Bu formada onu ispatlayır. Sonra burada maraqlı bir şey var. Maraqlı bir şey var. Y bərabərdir v üstə gəlsin b. Yəni v dəyişəni üstə gəlsin b sabiti olanda nə baş verir bizdə? Nə olur bu xətt üzərində? Nə dəyişiklik olur? Deməli bizdə yəni v-nin riyazi gözləməsi b qədər, yəni üstə gəlir b. Sağ. Əgər minus b olsaydı, deyək ki, məsələn burada bu belə olmasaydı, burada minus olsaydı nə olardı? Bu gələrdi bu sola. Bu formada gələrdi sola. Olacaqdı mu v çıxılsın b olardı. Tamam? Mu v çıxılsın b. Bu nə deməkdir? Gəlin bunu belə göstərim sizə misal üzərində, xırda bir misal üzərində. Deyək ki, məsələn sizin bir belə deyək də v gözləminiz var. Tam bunu silək. V gözləminiz var. V-nin içində məsələn nə var? 2 dənə kəmiyyət var. Bir 5 var, bir də 10 var. Düzdürmü? 5 var və 10 var. Bunların hər birinin riyazi probability nədir? 0.5, bu da 0.5. Tamam mı? 0.5, 0.5. Bunu bizim riyazi gözləməmizə nə verəcək bizə? Hər birini vursaq. V vurulsun P. Nəyə bərabər olacaq? 5 dəfə 0.5 edir. 2.5, üzr istəyirəm. 2.5. Tamam. Bu 10 vursun 0.5 nə olacaq? Bu da olacaq 5. Tamam. Üst üstə gələndə bizə nə verəcək? 7.5. Bizim riyazi gözləmimiz oldu 7.5. İndi gəlin biz burada V-nin hər birindən 3 çıxaq. Çıxırıq buradan 3. Nə olur burada? Və yeni bizə bir V yaranır. V1 yaranır deyək ki, məsələn, V1 yaranır bizə. 5 çıxın 3 olur 2. 10 çıxılsın 3 olur, olur 7. Tamam, indi bunun riyazi gözləməsini hesablamaq üçün nə edirik? 3 vurul, 2 vurulsun və isə 0.5 edir 1. 7 vurulsun 0.5 edir neçə? 3.5. Neçə edir bu? Oldu 4.5. İndi 7.5-dən çıxırıq 4.5-i. Nə qalır? 3. Biz nə qədər çıxmışdıq? 3. Deməli, nə qədər getdi sola tərəf? 3. Çox sadə. Yəni, bunun yəni izahı budur. İzahı budur. Belə. Təşəkkür edirəm, əziz dostlar, videomuzu izlədiyiniz üçün. Kanalımıza yenə deyirəm, abunə olun. Yeni videoları qaçırmayın. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun.